Yanvarın 16-sında Azərbaycan Milli İncəsənət Muzeyində Naxış Ateliyesinin ilk sərgisi və təqdimatı keçirilib. Qonaqları ateliyyəyə məxsus geyimlərdə olan xanımlar qarşılayıblar. Təqdimatdan əvvəl Naxış Ateliyesinin direktoru və dizayneri Səmrə Axundova bildirib ki, təqdim olunan kolleksiyada 2016-cı ilin trendi olan naxışlar əlişləri öz əksini tapıb. Bizim bu tədbirdə 22 dənə paltar təqdim olunacaq. Bizim kolleksiyamız sırf Azərbaycanın dəstixəttini, Azərbaycanın fərqli fashion baxışını göstərmək idi. Yəni bu bizim fikrimiz Azərbaycanın hansısa naxışlarını paltarlar üzərində işləmək idi və biz onu elədik. 22 paltar hər birisi çox fərqlidir. Kolleksiya üzərində bir il işlənilib. Naxışını seç devizi altında baş tutan dəfilədə ateliyenin bir-birindən zərif, fərdiliyi önə çəkin geyimlərinin ibarət yeni kolleksiyası nümayiş olunub. Sərgidə ateliye həmçinin 2016-cı ilin yaz-yay geyimlərini təqdim edib. Naxış ateliyesində bir nümunədə hazırlanan paltarlar təkrar olunmaz naxışlarla bəzədilir. Rənglərin harmoniyası isə xanımların diqqətini xüsusi cəlb edir. Üzərinə məxsus bir yolda nümayiş etdirdilər və gördüyünüzdə kimi çox maraqlı ornamentlərdən. Qızılı işləmələr, bu daşlı qaşlı, hamısı çox maraqlıydı. Olduqca müsbət bir fikirlərim var, sağ olsunlar. Çox gözəl və maraqlı bir sərgi keçdi. Çox bəyəndim, xoşuma gəldi. Əsasən əl işləri və rəng həllərini bəyəndim. Geyimlərin tikildiyi parçalar Parisdən və Milandan gətirilir. Naxışlar isə bir-bir əllə yığılır. Parçalar öz keyfiyyəti, orijinallığı ilə seçilir. Belə geyimlər dəb trendindən asılı olmayaraq öz naxışı ilə fərqlənmək üçün ən yaxşı seçimdir. Xanım Nağıyeva, Şakir Qurbanov, Nail Babayev, Azərtac.